Qədim diyar, günü gündən müasirləşən Naxçıvanın böyük turizm potensialı var və bugün bunu dünyanın da görməsinə ehtiyac var. Sıradakı süjetdə həmin gözəlliklərə şahidlik edən əməkdaşlarımızın xüsusi reportajı var. Saat 08:20 radələridir. Airbus 320 təyyarəsinin kabininə doğru hərəkət edirik. Yolumuz Naxçıvanadır. Bu mənim Naxçıvana ilk səfərim idi. Havalimanında düşüb üzü şəhər mərkəzinə doğru yol aldıq. Mərkəzə aparan yolların hər iki tərəfindəki mənzərələr gözəl idi. Səfərimizə Bayraq Muzeyinə ziyarətlə başladıq. Naxçıvan şəhərinin ən hündür nöqtəsindəyik. Burada Bayraq Meydanı, Bayraq Muzeyi yerləşir. Eyni zamanda burada mənzərəyə baxdığımızda inzibati binalar, yaşayış binaları və Araz çayında rahatlıqla görə bilirik. Azərbaycan Atabəylər dövlətinin bayrağının fotosürəti, həmçinin Naxçıvan xanlığının dövlət və döyüş bayraqları, Kəncəli süvari dəstəsinin döyüş bayrağı, Sovet hakimiyyəti dönəmində Muxtar Respublika ilə bağlı qəbul edilmiş bayraqlar və Azərbaycan Respublikasının dövlət bayrağı nümayiş olunmaqdadır. İl ərzində Dövlət Bayrağı Muzeyinin 15 minə yaxın qonaq olub. Bunlardan yerli qonaqlar gündə olur, xarici vətəndaşlar gündə olur. Muzeylə ətraflı tanış olub yol aldıq bir vaxtlar Naxçıvan xanlarının yaşadığı saraya. 1780-ci ildə Kəlbəli xan Kəngərli tərəfindən tikilən saray şərq memarlıq üslubundadır. Naxçıvan xanlarının sarayı iki bölmədən ibarət olub. Şimal bölməsi Naxçıvan xanının yaşayışı üçün, ailəsinin yaşayışı üçün nəzərdə tutulmuşdu. Cənub bölməsində isə gördüyünüz bu bölmədə siyasi və inzibati işlər aparılırdı. 19-cu əsrə aid məşhədə istifadə olunan məşhədə əşyaları, dekorativ tətbiqi sənət nümunələri, xanlığın müdafiəsində istifadə olunan silah nümunələri və sonuncu siyasi iş otağında isə xanlığın dövlət atributları, Naxçıvan xanlığının dövlət bayrağı, döyüş bayrağı və Kəncərli süvarilərinin döyüş bayrağı nümayiş olunur. Hazırda Xan Sarayının cənub bölməsində olduğumuz bu otaq xanlıqlar dövründə qonaq otağı olaraq istifadə olunub. Divarlar gördüyünüz kimi tamamilə güzgüdəndir. Üzərindəki bu naxışlar isə 2010-cu ildə Xan Sarayı restorasiya olunanda əlavə edilib. Taxçalar və pəncərə şəbəkələri isə necə var, eyni cür bərpa olunub. Naxçıvan dedikdə ağla gələn ilk məkanlardan biri də Möminə Xatun türbəsidir. Xan sarayının yaxınlığında yerləşdiyindən elə növbəti dayanacaqda bu abidə oldu. 12-ci əsrdə tikilən türbə şərqdə qadına həsr olunan ilk abidə hesab olunur. Möminə Xatun türbəsinin alt qatındayıq. Memar Əcəmi Naxçıvani bu qatın möhkəmliyinə xüsusi fikir verib, mərkəzdə yerləşən gördüyünüz bu sütun həm eyni zamanda möhkəm konstruksiyaya malikdir. Bununla bərabər də ondan kənarlara çıxan sivri tağbəndlər ona eyni zamanda xüsusi estetik gözəllik də qatır. Naxçıvan qalanın üzərində qalan müdafiə xarakterli olaraq tikilmişdi. Eyni zamanda da ilkin şəhər mərkəzlərindən biri olmuşdu. Yaşayış məskənləri adətən qalaya bitişik formada tikilirdi ki, döyüşçülər və qala nəzarətçiləri onun üzərində rahat hərəkət edib ətrafı nəzarətdə saxlaya bilsinlər. Qalada fəaliyyət göstərən muzeydə 500-dən çox eksponat nümayiş olunur. Mis alətlər, qəbirüstü abidələr, silahlar, zirehli geyim hissələri muzeyin qiymətli eksponatlarındandır. Eksponatların hamısı Naxçıvan ərazisindən tapılan eksponatlardır. Ən qədimi eramızdan əvvəl 5-ci minillikdən başlayır və 19-cu əsrə qədər olan dövrü əhatə edir. Müzeydə nümayiş olunan ən dəyərli eksponatlardan biri 15-ci əsrə aid səndüqədir. Mərmərdən hazırlanıbdır. Kənar hissələrində ayət-i kürsüdən hissələr əks olunub. Orta hissəsində isə naxışlar vardır. Əlverişli coğrafi siyasi mövqeyi, müxtəlif iqlim qurşaqları, çeşitli heyvanat aləmi, zəngin mədəni tarixi irsi, özünə məxsus mətbəxi, yüksək qonaqpərvərlik ənənələri ilə tanınan Naxçıvan həm də mineral bulaqları ilə məşhurdur. İndi yanında dayandığımız bulaq Zor bulaq adlanır. Bulağın hardan gəldiyi dəqiq bilinmir, amma təsəvvürlərə görə dağın içərisindən gəlir və gölə doğru axır. Yerli sakinlər deyirlər ki, bulağın içərisində əlimizi sadəcə 30 saniyə saxlaya bilər. Bundan artıq saxlamaq çox çətindir.
Səfər çərçivəsində məkanları ziyaret etdikcə yol boyu Naxçıvanın sənət əsəri kimi görünən qızıl payızı bizi heyran edirdi. Şahbuz Dövlət Təbiət Qorxunda, Batabat yaylağında isə təbiət kətan üzərində incələnmiş tabloya bənziyirdi. Şahbuzun Ağbulaq kəndinin isə ayrı bir gözəlliyi var. Hazırda Ağbulaq Xizək mərkəzindəyik. Mindiyimiz kanatın ümumi uzunluğu 985 metrdir. Maksimal çıxacağımız hündürlük isə 2085 metr təşkil edir. Naxçıvan həm də müalicə ocağıdır. Astma, bronxit və digər xəstəlikləri olan insanların ən çox üz tutduğu məkan isə Duzdağıdır. Dəniz səviyyəsindən 1173 metr hündürlükdə olan Duzdağın üstünlüyü ondadır ki, şaxta horizontal yerləşdiyindən xəstələr yeraltı hissəyə adaptasiya olunaraq girirlər. Şaxtada havalandırma təbiidir. Mikrob cisimciklər aşağı səviyyədədir. Allergenlər yox dərəcəsindədir. Mağarada rütubət və temperatur isə ilin 4 fəsli 18-20 dərəcə olur. Duzdağ Fizioterapiya Mərkəzinə əsasən bronxial asma və allergi xəstələri olanlar müraciət edirlər. Onların burada müalicə alması və yatması üçün bu cür palatalar da yaradılıb. Bizim müalicə prinsipimiz əsas mağara şəraitində xəstələrimizi müalicə eləməkdir. Buna spelaterapiya deyilir. Spelaterapiya kursu yuxarı tənəffüs yollarını əziyyət çəkən bütün xəstələrin demək olar ki, şəfasıdır. Bizi hər il 5000-ə yaxın xəstə müraciət edir. Onu da deyim ki, dünyanın dörd bir tərəfindən, bütün xarici ölkələrdən biz xəstə qəbulundan müalicəsi ilə məşğuluq. Antalya, Manavqatda yaşıyordum. Nəfəs darlığım vardı benim. Tedavim şu anda devam ediyor. Nefes darlığıma çok iyi geldi. Duz dağında burada terapiye kabul edilen, sonra giden basenide orada vanalar kabul edilen, masaj kabul edilen. Fizyoterapiya merkezinde gezerken dikkatimizi bu divardaki resimler çekti. Demeli bu resimleri hasteler çekipler divarda. Hansı ki bir hasta mütemadi olarak geldiğinde her il bunun üzerinde işleri ortaya bu cür güzel senet eserleri çıkardı. Sonuncu ziyarət nöqtəmiz Culfa rayonunun Əsabi Kəf mağarası oldu. Mağara İslam dininin müqəddəs məkanlarından hesab olunur. Onun adı müqəddəs Qurani Kərimin Əl-Kəf surəsində xatırlanır. Mağara 3 hissədən və 867 pillədən ibarətdir. Əsabi Kəfə daxil olan 3 mağaradan biri Cənnət Bağı mağarasında. İnsanlar bura gələrək buradakı ağacları niyyət tuturlar və parçalar, iplər bağlayırlar. Doğru da hazırda qaranlıq olduğuna görə görünməyə bilər, amma ağaclar məndən arxa tərəfdə yerləşir. Bir sözlə, turizm resurslarının hər bir komponentini burada tapmaq mümkündür. Pandemiya dönəmi turistlərin Muxtar Respublikaya gəlişini azaltsa da, bundan sonraki dövrdə turizmin inkişafı üzrə yeni fəaliyyət planı hazırlanır və onun həyata keçirilməsi üçün işlər görülür. Bütün Naxçıvanda infrastruktur yüksək səviyyədə qurulub, insanların rahat bir nöqtədən başqa nöqtəyə səfər etməsi üçün bütün imkanlar burada nəzərə alınıb. Sözsüz gələcəklə bağlı Naxçıvanın daha çox turist qəbul etmə imkanı var. Əlbəttə ki, bu gün sərhəd ölkələrinin yanaşı Avropa ölkələrinin də müxtəlif istiqamətlərimiz turistləri qəbul edib, yaradılmış infrastruktur imkan verir ki, ilin bütün fəslilərində turistlər burada istirahətlərini ən səmərəli şəkildə təşkil etsin. Təbii ki, iki günlük səfər Naxçıvanı gəzib, görüb, göstərmək üçün kifayət deyil. Amma geri dönməliyik. Naxçıvanın yadda qalan xatirələri ilə və bir də yenidən geri dönmək ümidi ilə Nurani İbrahimli, Qadir Əliyev, İsa İsayev, Ayrı bir xəbər.